Salam, hörmətli tamaşaçılar, xoş gördük sizləri. Sağlıq olsun verilişin növbəti buraxılışı da efirdədir. Bu gün də biz sizə həmişə olduğu kimi çox bir maraqlı qonaqla evlərinizə gəlmişik. Qonağımız isə bizim ağız üçkəni cərrahımız, implantoloqumuz doktor Sənan Xankişiyevdir. Araş Estetik Klinikası gözəllik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantoloqu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantoloqları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Belə qərara gəldi ki, diş implantasiyası ümumiyyətlə daha çətin hallar, daha mürəkkəb hallar haqqında danışaq və bu mövzuda əlbəttə ki, ağla gələn suallardan biri də ümumiyyətlə sedasiyadır, anesteziyadır. Yəni, xəstənin ən çox maraqlandıran suallar ki var, narkoz verilirmi və yaxud verilmirmi? Bu haqda nə deyə bilər? Buyurun. Onu deyə bilərəm ki, əgər pasiyentin stresi varsa, qorxusu varsa, negativ faktorlar var, somatik vəziyyətlə bağlı, o zaman heç bir qorxu olmadan, heç bir stres olmadan vena daxili sedasiya aparılır bizim klinikada. Nə deməkdir? Vena daxili sedasiya bilirsiniz ki, kateter qoyulur venaya, yəni vena daxili kateter və əməliyyat ərzində venada qalır və dərmanlar vurulur. İstər bu təzyiqə qarşı, istər bu ağrıya qarşı, stresə qarşı, ya hüngül yuxu verici dərmanlardır. Yəni o deyək ki, o diazepam tərkibli belə bir hüngül dərmanlardır, hansılar ki xəstənin ümumi halına pis təsir edən dərmanlardır. Ümumi təsir, yəni pis təsir etmir və dərhal əgər onlar vurulmursa 15-20 dəqiqə ərzində pasiyent özündə olur, hətta özü də gedə bilər klinikadan. O zaman biz nə əldə edirik? Biz somatik olaraq pasiyentin somatikasına məşğul olmuruq. Yəni, biz ağız və çənə cərrahiyyəsindən məşğul oluruq ağız boşluğunda, deyək belə. Yəni, fikir vermirik. Təzyiqi, nəbzi qalxdı, təzyiqi qalxdı, təzyiqi düşdü. Yəni, saturasiya deyilən bir oksigen, toxmada olan oksigen aşağı düşdü, nəfəs alması pozuldu. Yəni, onunla xüsusi anestezioloji xidmət məşğul olur. Yəni, briqada şəklində pasiyentin üzərində işləyirik. Yəni, bizim asistentimiz, mən, anestezioloq həkim, anestezioloq həkimi köməkçisi və pasiyentin üstündə 4-5 nəfər həkim və tibb personalı çalışır və işimiz üngüləşir. Doktor, belə üzrəsən, belə hallar, yəni ki, çoxsaylı implant qoyulduqda baş verir, yoxsa bir tək implantı qoyulduqda da bu cür anesteziyaya gedilir? Bu cür anesteziyaya gedə bilər. Yəni, pasiyent, məsəl üçün, biz özümüz master classdır, özəl fəaliyyətdir deyək, ya assosiasiyanın üzvüliyi ilə bağlı Amerikanın özündə uzun müddətli kurslar keçmişik və təcrübə toplamışıq xəstəxana özündə. Elə bir pasiyentlər müraciət olunurdu ki, deyək, New York ştatında fəaliyyət olanda biz görürdük ki, özəl klinikaya pasiyent müraciət edib və ona bir implant lazımdır. Yəni, orada bilirsiniz ki, pasiyentlər çox maariflənir, çox soruşur, çox internetlə oxuyurlar, çox araşdırırlar və həkimə gələndə həkim səviyyəsində biliyi olur, maariflənir. Ona görə pasiyent gələndə özü deyirdi ki, mənə sedasiya edin, çünki mən o vibrasiya var çənədə, o diskomfort var deyə işləyəndə bil, nə olsun, ağır yoxdur. Mən bunu yaşamam. Bəli, və orada bir nar dişdən ötürü hüngül sedasiya verirdilər, pasiyent sanki yuxuda olurdu və iş 30 dəqiqə, 20 dəqiqə başa çatırdı və pasiyent gülə-gülə gedirdi, heç bir stres faktoru yoxdur. 10 xəstədən 7-sinə sedasiya altına aparırlar. Hətta belə klinika var idi ki, biz orada olduq, tanış olduq həkimlə, baş həkimlə. Klinikada iş aparılırdı ancaq sedasiya ilə. Hətta kanal, root kanal treatment deyirdilər, yəni kanalın müalicəsi, plomblama. Yəni, pasiyent çox sayılı problemlə müraciət edəndə, demirəm, 1 kariyəs, 2 kariyəs, pasiyenti sedasiyasız götürmürdü. Yəni, baş həkim özü
sırf bu işinə məşğul oldu. Klinika qurucusu idi. Yəni klinikanı o iş üzrə bəli qurmuşdu. Xüsusi öz o bu işi üzrə institutu var idi. Və pasiyentə imtina edirdi. Əgər pasiyent sedasiya seçmirsə. O nə deməkdir? Mən soruşdum, dedilər ki, yəni protokola daxil iş prinsipi, fəlsəfəmiz budur. Biz fərqli olaraq, yəni pasiyentə hər bir işi sedasiyadan aparır. Heç bir stres, neqativ. Hətta bilirsiniz ki, həkim özü də neqativ faktor, stres faktorunun altında işləyəndə iş mükəmməl alınmır. Bəli, bəli. Və ona görə də deyir, biz özümüzü də, yəni çıxartmışıq stresdən pasiyenti də birinci növbədə. Ona görə iş başlanır 8 səhərdə və 5 axşam 5-də bitirdi. Yəni onlar bir günə bir pasiyentlə məşğul olurdu. Yəni 3 saat, 2 saat sedasiya olsa və həmin həkimin işi həmin günü o pasiyentlə olurdu. Hətta o klinikadan getmədə bilərdi, 1-2 saat orada qalırdı. Məsəl üçün otururdu ya uzanırdı. Bəli, o xüsusi yəni yer var idi ki, uzanmağa. Yəni ona görə də çox yüksək səviyyədə xidmət edirdilər. Başqa klinikada amma işin yarısı sedasiya ilə aparılırdı. Ona görə biz bu işi belə bağladıq. Bu təcrübələrdən sonra girişdik ki, pasiyentlərin yarısına sedasiya təklif olunsa çox rahat olar. Hətta indi bizdə tanıyırlar cərrah kimi, yəni 35-40 həkim bizlə əməkdaşlıq eləyir. Araşa gəlir, özləri əməliyyatlar iştirak edirlər, öyrənirlər. Bizə nadir, yəni nadir hallarda asan banal implantasiya gəlir. Gəlir çətin hallar. Üst çənə problemi, atrofiya 5-ci, 6-cı dərəcə, bəli, 5-ci, 6-cı dərəcəni də, ya 4-cü dərəcəni də çənə atrofiyasını əlavə əməliyyat üsullarla harda ki istifadə olunur, sümük augmentasiyası, yəni sinir üzərində iş, Haimer cibi, burun cibin lift olunması, qaldırılması sedasiyasız qeyri-mümkündür. Hətta indi pasiyent gəlir ki, mən stres istəmirəm, dərhal biz bunu fikirləşərik, xarici ölkədə necə mexanizm işləyir, necə protokol işləyir, biz dərhal düşünmədən təklif edirik onu. Yəni, çox vaxtda rast gəlsəm ki, diş klinikasına gəlir pasiyent 8-6 implant yerli iğnə ilə aparılır. Pasiyent deyir ki, heç mən eşitməmişim, mən bu işi iğnə ilə aparıblar 2 saat, 3 saat. Əlbəttə ki, 2 saat ərzində pasiyentə bir müdaxilə olunsa ağız boşluğunda, yəni, əlbəttə ki, bu biraz stres faktordur. Stres faktordur. Yaxşı olar ki, hüngül yuxu, hüngül narkotik dərmanlar, o dərmanlar hansı ki, stresi aradan götürülür. Öyle pasiyent var, deyir ki, stresim olmasın, ağrım olmasın, amma mən hər şey eşidim, görüm. Çox gözəl, yəni elə də mümkündür. O vena daxili anesteziyoloji xidmət vasitəsilə biz bunu edə bilirik. Bəzi insanlar isə, mən fikir vermişəm, bizim özümüzdə də bəzi əməliyyatlarda daxil olanda xəstələr anesteziyadan sanki bir qorxu var Azərbaycanda. Yəni, sedasiyadan qorxu var, doktor evi yox, dözərəm. Bizə də belə bir pasiyentə rast gəlir yəqin ki. Əlbəttə ki, pasiyentlər də başa düşmək olar. Çünki narkoz deyəndə, narkoz biraz böyük sözdür. Çünki xəstəxanalara müraciət edirdilər, 10-15-20 il bundan qabaq. Müəyyən fəsadlarla rastlaşırdılar və qorxu var idi əlbəttə. Gəldi, narkoz verildi, fəsad oldu. Gəldi, narkoz verildi, problem oldu. Gec ayıldı, 3 günə, 4 günə ayıldı. Çox vurdular. Xeyr, indi belə deyir. İndi belədir ki, bu dərmanlar, bu preparatlar, yəni bizim Səhiyyə Nazirliyimiz var. Yəni orada xüsusi şöbə o üzrə fəaliyyət göstərir və onlar bu yüksək səviyyədə olan dərmanları məsəl üçün özəl klinikaya şərait yaradıblar, bunlar əldə etsinlər onu. Çox gözəl bir fəaliyyətdir və biz ondan faydalanırıq və görürük ki, xidmət necə aparılır və biz yazdığımız dərmanları, yazdığımız sedasiyada istifadə olunan preparatlar hamısını əldə edə bilirik. Çox yüksək səviyyədə, yəni sağ olsunlar. Təmin olunur. Bəli, təmin olsun, sağ olsunlar. Ona görə də müxtəlif ölkələrində, yəni hər növ mövcuddur. Ona görə də bu dərmanlar dünya üzrə tanımış dərmanlardır. Onlar sedasiyada hüngül yuxu verməklə, stresi aradan götürməklə istifadə olunurlar dünyanın hər bir yerində. Və burada problem ola bilməz. Çünki pasiyentin biraz yuxusu oldu, biraz saturasiyası aşağı düşdü, oksigen verilir pasiyentə. Yəni, buruna oksigen qoyulur, bilirsiniz ki, yəni oksigen verməklə o risklar sıfıra bərabər olur. Ona görə bu xidmət varsa özəl klinikada, əlbəttə ki, tamışaçılar qorxmayaraq istifadə edə bilərlər. Qorxmayaraq istifadə edə bilərlər. Xüsusən monitordur, reanimasyon monitordur. Yəni, orada monitorda hər şey göstərilir. Və ona görə də
bu xidmət yüksək səviyyədə aparıla bilər. Aparıla bilər. Bəli. Hörmətli tamaşaçılar, onu da deyim ki, verilişimiz ərzində siz görüntülər, şəkillər və digər doktorumuzun fəaliyyəti barəsində materiallara baxa bilirsiniz və bu materiallar sizə birbaşa Araş Estetik Klinikasından çəkilmiş materiallardır. Odur ki, yenə də deməli suallarımız davam edə-edə siz də görüntüləri izləyə bilərsiniz. Bir sual da vermək istəyərdim. Doktor, ümumiyyətlə son vaxtları neçə implant, yəni nə qədər say olaraq implant qoymaq mümkündür maksimum dərəcədə, yəni diş implantı olaraq? Yəni, neçə il ərzində yəni, biz görürük onu ki, xarici mütəxəssislərimiz də gəlir, biz gedirik onlarla praktika ilə, yəni öz məlumatla bölüşürük. Yəni, ən çox sayda, deyək, 8-12 implant hər çənəyə qoyula bilir. Baxır bu nadir halda, atrasiyon dərəcəsi. Yox, hər çənəyə və 2 çənəyə 20 implanta qədər qoymaq olur bir dəfəyə. Yəni, o tam kifayət edir ki, pasiyenta dişsiz çənəni tamamilə bərpa etməyə. Məsəl üçün, biz burada Azərbaycanda, yəni SNQ ölkələrdə, məsəl üçün, elə deyək, protokol 6 ya 8 implantdır, deyək belə ki, dişsiz çənəni tam aradan götürmək, protezi aradan götürmək üçün. Yəni, 6-8 implant tam kifayət edir. Yəni, nadir halları çıxmaq şərti ilə. Hər çənədən söhbət edir. Və hər çənədə. Amma biz son vaxtlar bizim Amerika doktorlarımızla danışırıq, yazışırıq, onlarla bölüşürük məlumatla. Onlar bizə deyir ki, biz pasiyentlərin çoxsuna hər çənəyə 10 implant qoyuruq. Hər çənəyə 10 implant qoyuruq, yəni çətin bir pasiyent, orta bir pasiyent gələndə dişsiz çənələrdə 10 implant qoyub, yəni tamamilə aradan götürür dişsizliyi olan faktoru. Yəni, elə də məlumatlar var. 8 və yaxud 10 qoyulmanın heç bir əlavə təsiri? Yoxdur, əlbəttə yenidir anatomik olan ölçülər, deyək, qaymır cibidir, burun cibidir, sümi sərtliyidir. Əlbəttə ki, indi çox sayda da biz istəməzdik ki, çənə deşilsin, yəni dəli açılsın. Amma yenə də 6-8 normaldır, normal implant sayıdır. Doktor, ümumiyyətlə, bax, bildiyim qədər siz müxtəlif implantoloji asosiasiyalarının üzvüsünüz, eyni zamanda Amerika Birləşmiş Ştatları asosiasiyasında üzvüsünüz. Yəni, getdikcə bu implantologiya çox dərin inkişaf xüsusiyyətinə malikdir, çox tez inkişaf edir və eyni zamanda ilbəil bu inkişaf dəyişir. Təzə hansı implant növləri var, hansılar Azərbaycanda tətbiq oluna bilir hal-hazırda? Təzə onu deyə bilərəm ki, yəni təzə neçə illər ərzində bizim o kampaniyalarımız var, sağ olsunlar, onlar bizə şərait yaradır, köməkli göstərir. Yəni, hər bir aksesuar, hər bir implant növü əlimizin altında var. Bioloji aktiv implantlar, yəni hansında ki, mikro dəliklər var, mikro boşluqlar var və xüsusi işləmələr var, onları biz 2 gün ərzində yüklə bilirik. O necə bir şeydir? Yəni, bioloji implant dedikdə nəyə nəzərə tutursunuz? Onu deyə bilərəm ki, pasiyentə 2 gün ərzində dişlər qoyula bilər. Necə? Pasiyentə əməliyyat vaxtı ölçülər götürülür, verilir kompüter 3D CAD-CAM sisteminə, bilirsiniz ki, skan olunur və sabahsı həmin plasmasdan qoyulmuş dişlər vida ilə çənəyə bağlanır həmin implant üzərinə. O implantların xüsusi işləmələri var o vidanın üzərinə və elə vida fərqi var ki, vida enlidir və çənədə özünü çox güclü fiksasiya edir. Yəni, malikdir. Daha yaxşı oturur çənəyə. Dillər, elə bir söz var. Yəni, ilkin fiksasiya. İlkin fiksasiya daha yüksək səviyyədə aparılır. Əlbəttə ki, o xüsusi ölçülərlə bağlıdır. Yəni, neçə newton gücündə bağlana bilər. O əldə olandan sonra, yəni, onun heç bir problemi yoxdur. Və implant bioloji aktiv olandan sonra, əgər müvəqqəti diş qoyulur 2 gün ərzində, daimi dişdə 4-8 həftə üzərinə qoyula bilər və biz çox geniş bu implantlardan istifadə edirik. Bunun ağırlaşmaları, fəsadları az olur. Olan kampaniya bizim pasiyentləri demək olar ki, ömürlük sığortalayır. Əlbəttə ki, 100% yenə deyirəm, qarantisi yoxdur. Amma kampaniya ömürlük sığortalayır və biz əmin olmuşuq bu kampaniya çox güclü fəaliyyət göstərir Azərbaycanda. Yəni, həkimlərlə sıx kontaktda olur, bəli. Və ona görə də bu implantlara biz güvənə bilərik. Yəni, birbaşa 3D model ağız boşluğunun, yəni olmayan nahiyələrin, damağın,
çəkilir, yəni ölçü verilir. Bu zaman hazırlanan o belə deyək material, hazırlanan o hazır bir material ağızda sizin üçün də daha rahat iş verməyə xidmət edir. Elə deyilmi? Bəli. Yəni elə də ola bilər ki, əməliyyat önüdə ölçülər götürülsün, hazırlansın konstruksiyalar, əməliyyat vaxtı bağlansın implanta. Elə də ola bilər ki, əməliyyat vaxtı ölçü götürülsün. Əməliyyat vaxtı. Aha. Və qoyulan implantların üzərinə plastmas konstruksiya yerləşdirilsin. Bir yerləşdirilsin. Bəli. Doktor, qısa reklam aramız var. Baxıb qayıdaq. Son zamanlar mən buna görə soruşurdum ki, Azərbaycanda bu cür 3D modeldə implantasiyanın olunması xaricdən də xeyli dərəcədə bizə pasiyent axınını təmin etmiş olur. Çünki bizim televiziya vasitəsilə izləyən tamaşaçılarımız var, ölkədən qıraqda yaşayan azərbaycanlılar və yaxud qeyri azərbaycanlılar. Əlbəttə ki, bunlar üçün bir maraq kəsb edir ki, Azərbaycanda bu cür xidmətlər var ki, hansı ki, xarici ölkələrdə bunu almaya da bilərlər. Bu barədə nə deyə bilərsiniz? Onu deyə bilərəm ki, bəli, bizə elə düz buyurursunuz, elə 2 nəfər müraciət edibdir xarici ölkədən. Onlar sizin verilişi izləyibdir və bizə çox yəni, xoş hal oldu ki, yəni, sizin verilişə baxdılar, suallar verdilər və özləri də kifayət qədər mariflənmiş pasiyentlardır. Bu yaxınlarda Bakıya gələcəklər, bizim xidmətdən istifadə eləsinlər. Bəli, biz minnətdarımızı bildiririk ki, bizə etibar ediblər, inanıblar, gəlirlər. Çox gözəl bir faktordur. Yəni, biz illər ərzində görürük, belə pasiyentlər gəlir. Yəni, istər bu bizim Lider TV-də ya başqa kanalda çıxış zamanı və çıxışdan sonra qeyd edirlər. Bəli, gəlirlər SNQ ölkələrdən və qeyri başqa bir ölkələrdən bizə üst tutub gəlirlər və biz onlara yüksək səviyyədə xidmət göstəririk. Yəni, Azərbaycanın səhiyyəsinin, belə demək ki, imici Sovet dövründən sonra bir balaca aşağı düşsədə, hal-hazırda yüksək səviyyədədir məncə. Bəli, hal hesabda əgər bizi ayda heç olmasa 2-3 dənə pasiyent xaricdən üst tutub Azərbaycana gələ bilirsə, bu xidmətdən istifadə eləsin, mən elə hesab edirəm ki, kifayət qədər yüksək səviyyədə xidmət göstərə bilirik. Keçək növbəti suallarımıza, yəni implantologiyada, ümumiyyətlə, diş implantlarında uzaq nəticələr, hamının bir qorxduğu bir şey ola bilər. Məsələn, 10 il qabaq düşünürlər ki, necə ola bilər, mən implant qoyaram sonra, 10 ildən sonra nə olar, 5 ildən sonra nə ola bilər, nə ola bilər, doktor? Bu haqda nə deyə bilərsiniz? Onu deyə bilərəm ki, uzaqlaşmış nəticələr yaxşı olur və yaxşı olmalıdır. Nəyə görə? Çünki o uzun müddətdir ki, bu 50 ildən artıq bu implantasiyada, yəni dünyada var, Azərbaycanda da 20 ildən artıqdır. Çox gözəl bir faktordur. Bizdən qabaq başlayanlar, həkimlərimiz var, hansılar ki, biz tanıyırıq, bilirik bu fəaliyyətlə onlar məşğul olub. Yəni, 90-cı illərdə başlayıbdır. Uğurlu başlayıblar və indənə kimi onların fəaliyyəti mövcuddur. Və təcrübə var, büyük təcrübə var. Və pasiyentləri gəlir, yəni eşidirik ki, o pasiyentlər məmundur. Hətta biz deyə bilərik, bizim də 13-14 il bu iş üzrə təcrübəmiz var və bu pasiyentləri ən azı 10-12 il müşahidə edirik, baxırıq ki, elə pasiyentlər var ki, hər bir göstərici yaxşıdır. Yüksək səviyyə. Bəli, və uzaqlaşmış nəticələr yaxşıdır. Bəzi vaxtlar, bəli, müxtəlif konstruksiyalar əldən çıxır, onlar əvəz olunmalıdır, bəli, pasiyent gəlir. Əlbəttə ki, işləyə olmalıdır. Bəli, xırda bir nüanslar var, problemlər var, yəni hansı bir nahiyyədə iltihab prosesi var, baxmayıb, ya zədəliyibdir. Yəni, insandır, gündəlik həyatda, yəni eləsi var ki, xəstəxanaya düşür, qulluq bozulur, 1-2 aylıq, sonra qayıdır, xırda nüansları, xırda problemləri var, bəli. Amma ümumiyyətlə onu deyə bilərəm ki, uzaq nəticələr özünü yaxşı göstərir və ildə bir dəfə bu pasiyentlər rengindən keçir, müayinələrdən keçir. Tövsiyə olunur gəlməkdə? Əlbəttə, tövsiyə olunur, zənglər olunur, pasiyentlər dəvət olunur. Eləsi var, əlbəttə, gəlmir, deyir, hər şey yaxşıdır. Yəni, biz onları gətirə bilmirik klinikaya. Ona görə də xoşa gələn bir faktordur ki, yəni, bu diş implantasiyası çox yaşayır çənədə və pasiyent üçün diş implantasiyası çox yaşayır. Əvvəllər o dişlərin qoyulma zamanı, yəni implantın özünün yerləşdirilməsi zamanı bir növ, bir 3 ay, 5 ay gözləmək lazım gəlirdi ki, bərpa prosesi geçsin. İndi necə edir məsələn? Bəli, əvvəl biz də özümüz də 5 idi, 10 il bundan qabaq elə implant növləri var idi ki, mövcud idi. Yəni, dediyimiz kimi, o bioloji implantlar, bəli, belə implantlar var idi, hansılar ki, biz özümüz çəkinirdik yükləməkdən.
Amma indi biz onu bilirik ki, bu implantlar, məsəl üçün, dərhal yüklənməyə malikdir və biz bu işləri dərhal edə bilirik. Birbaşa artıq dişin implantın üstə qoyulma əməliyyatı da həyata keçirə bilərsiniz. Bəli, birbaşa qoyulması, hətta əməliyyat vaxtı da qoyulması mümkündür. Əgər mümkündürsə, 48 saat protokolu var, 48 saat ərzində dişlər qoyula bilər. Əməliyyat prosesi qısa olaraq necə gedir? Yəni, ümumiyyətlə, pasiyent gəldi, sizə müraciət elədi, müayinə etdi, sonra nə baş verir? Müayinə olundu, müayinə də yenə deyirəm, o 2D rengen müayinə, ya 3D kompüter tomoqramı. Sonra qan analizi verilir, mütləq olaraq, bilirsiniz. Çünki bu virus infeksiyası yoxlanılır, pasiyentin özündə sığortasıdır, bəli. Və laxtalanma, şəkər analizləri, müxtəlif analizdən keçir, qan analizindən. Ondan sonra da gün seçilir, pasiyent hansı gün istəyirsə, o günü biz apara bilirik. Əgər yəni dediyimiz kimi, vena daxili sedasiya altında aparılırsa, əlbəttə yaxşı olar ki, pasiyent ac olsun, qarın boşluğu boş olsun. Çünki yenə dərmanlar vırılan vaxtı reaksiyalar olmasın, xüsusi reaksiyalar olmasın, bəli, qarın boşluğu boş olmalı. Və heç nə, ondan sonra da diş implantasiyası aparılır. Əgər bu bir implantsa, 5-10 dəqiqəyə aparılır və bitir. Bəli, 5 dəqiqə, əgər diş qoyulmursa həmin günü. Amma diş qoyulursa, bir 40-50 dəqiqə çəkə bilər. Çünki cərrahi hissəsi 5-10 dəqiqədir, amma 30-40 dəqiqə dişin qoyulması çəkər. Pasiyent əyləşə bilər rahat, çünki ağrısı olmur. İzləyir ki, necə biz onu dişi hazırlayırıq və o həmin implant üzərinə qoyuruq. Həmin günü pasiyentin özünün nəyə xidmət etməyi, nəyə əməl etməsinin haqqında nə deyə bilərsiniz? Həmin günü biz tövsiyə edirik üz nahiyyəsində buz saxlasın, çünki edem olur, şişkinlik olur. Bir balaca da olsa, yəni onu buz vasitəsilə demək olar, sıfıra bərabər olur. Bilirsiniz, profilaktik antibiotiklar yazılır, çünki ağız boşluğunda harada mikroblar var, mikroflora böyükdür. Yəni bu göbələkdir, mikrobakteriyalardır, parazitlardır, bəli. Ona görə də profilaktik, yəni harada yara yaradılıbsa, yəni biz orada yara yaradırıq, qan kontakta girir mikroblarına, orada profilaktik antibiotiklar yazılır, minimal 5 gün, 3 gün və ağız boşluğunu, antiseptik qarqaralar təyin olunur, bəli, sanasiya üçün, regenerasiya üçün, diş əti üçün xüsusi dərman təyin olunur, ağız boşluğuna, diş ətinə vurmaq üçün, yəni gündə 3-4 dəfə regenerasiyanı artırmaq üçün. Yəni, bu qədər. Bir də profilaktik o nahiyyədə yemək-yeməyə, çeynəməyə biz qadağan edirik, yəni əks göstərişdir. Yəni, müvəqqəti olaraq diyetik yeməkdir. Həmin günü yəni? Həmin günü elə ola bilər ki, yox, əgər o bir nahiyyədədirsə, o nahiyyəni işlədmir pasiyent, işlədir onu 2-3 həftədən sonra. Amma bütün ağız boşluğunun rehabilitasiyasından geri söhbət. Müvəqqəti diş qoyulursa dərhal, müvəqqəti dişin üstündə çeynəyə bilər, yumşaq ancaq. Yumşaq ancaq. Yəni, müəyyən bir bərkimə getməlidir, implant sümeyə oturmalıdır, artıq orada müəyyən bir bioloji proseslər getməlidir. Bəli. Ona görə olmalıdır. Bəli. Ümumiyyətlə, diş qoyulma, tutaq ki, yəqin ki, mən belə başa düşürəm ki, həmin dəqiqə qoyulan implantlar və bir neçə ay sonra qoyulan implantlar, bunların gələcəkdə hər hansı bir fərqi varmı insanın qidalanmasında? Yox, əgər də, yenə deyirəm, dərhal yükləyirik, ya 5-6 aydan sonra yükləyirik, ya 2 aydan sonra yükləyirik, yenə deyirəm, xüsusi olaraq hər bir pasiyentdə, yəni əgər biz bunu edə bilirik, demək olar, heç bir fərq yoxdur, nəticə yaxşıdır, gözəldir. Neçə konstruksiya üzərində, ya çıxmayan implant üzərində diş qoymaq olar, yəni say olaraq? Əgər pasiyent uzun müddət protez istifadə eləyir, və protezdən azad olunmaq istəyir. Ən azı 4 ya 6 implant qoyulmalıdır ki, bu protez aradan götürülsün. Yəni, vida ilə, yəni vintvari fiksasiya ilə, yəni ağız boşluğundan çıxmamaq şərti ilə konstruksiya qoyula bilsin. Mən başa düşdüm ki, say olaraq onun elə bir fərqi yoxdur. Nə qədər mümkün olsa, o qədər də diş qoymaq olar üstündə çıxmaq. Yox, nə qədər mümkün, yəni 11-12 diş. Əgər vida konstruksiya deyilə all-on-foda, hər bir diş növü 10-12 diş deyək belə, 11-12 diş 4 implant üzərinə qoyula bilər. Amma 14 dişdən gedirsə söhbət, tam rehabilitasiya. Bilirsiniz, ağıl dişlər qoyulmur diş implantasiya zamanı, ağıl dişlər bərpa olunmur, ehtiyac yoxdur.
14 dişi saxlamaq üçün əlbəttə ki 8 implant gərək olsun. Qoyulsun. 8-10 implant. Bəli. Doktor, nahiyə olaraq məsələn kəsici dişləri var, azı dişləri var, ağıl dişi dediniz, ağlıma o sual gəldi. Nahiyə olaraq onun fərqi varmı? Bizə həkimlər üçün, cərrahlar üçün, diş yəni implantoloqlar üçün əlbəttə ki vacibdir. Xüsusi nahiyələr var ki, harda siz o implantları qoyub yükləyə bilərsiniz. Əlbəttə ki 3-4 dişdən buraxaraq implant qoymaq olmaz. Yəni ən azı 2-3 aralıq buraxılır, icazə verilir. Bir dişdən bir implantlar qoyulsa lap yaxşı olar. Ona görə də xüsusi mexanizmlar var ki, protokollar var, onlara riayət etməlisən. İstər azı dişlərdə, istər aralıq. Bəli, bəli. Məsələn, çıxmayan konstruksiyalarda deyək ki, bir və çıxan konstruksiyalar, bir də və çıxmayan konstruksiyalar. Bunların bir-birlərindən fərqləri və ümumiyyətlə bu haqda nə deyə bilərsiniz? Fərqləri odur ki, çıxan konstruksiya deyə implant üstü ya adi çıxan konstruksiya gündə 1-2 dəfə çıxarılır protez formasında. Və yığılır, qoyulur ağza. Bir diskomfortlu bir işdir biraz. Pasiyent psixoloji olaraq bilir ki, onun dişləri çıxır, girir ağız boşluğuna. Amma çıxmayan konstruksiya anadan gəlmə öz dişi kimi ağız boşluğundan çıxmır. Pasiyent onu ağzında fırçalayır, çeynəyir, çıxarmağa ehtiyacı yoxdur onun. Yəni öz dişi kimi. Öz dişi kimi xidmət edir. Bəli, bəli. Bəs burada yəqin ki, indi kommersiya məsələsi olmasa da burada qiymət fərqləri var mı bu hissələrdə? Yəni əlbəttə var, bəli, var. Və xüsusi olaraq deyək ki, çox böyük atrofiyalarda aşağı çənədən gedir söhbət. Əlbəttə ki, arxada implant qoymağa olmur, alınmır deyə belə. Pasiyent də gəlir, hüngül yolu seçir və kommersiya tərəfindən, maliyyə tərəfindən deyək, ucuz ya orta variantı seçə bilir. Çünki indi hər adam böyük vəsait buraxa bilmir, əlbəttə ki. Və əgər pasiyent maliyyə baxımından az pul deyək, xaricləmək istəyirsə, onda onu 4 implant təklif olunub, 2 ya 4 implant. Protezi implant üstü fiksasiya ilə, yəni həyat keyfiyyətini qaldırırıq və əlbəttə ki, çeynəmə funksiyası artır və az maliyyə səhv etməklə, yəni bu vəziyyətdən çıxır pasiyent. Yəni çox məmun olur. Amma pasiyent deyirsə, əgər heç bir problem yoxdur, heç bir sıxıntı yoxdur, mən amma protez istəmirəm. Nə edirsiniz eləyin, elə pasiyentlər çox olur bizdə, məsəl üçün. Nə edirsiniz eləyin, doktor? Yəni, mən çıxan konstruksiya eşitmək istəmirəm. Çünki mən uzun müddət, 30 il, 20 il, 10 il baxır pasiyentə, əziyyət çəkirəm. İstəyər bu 2 etaplı əməliyyat olsun, istəyər bu 3 etaplı əməliyyat olsun. Yəni, mən protez adı eşitmək istəmirəm. O zaman biz gedirik çətin yolla, necə çətin yolla? Çıxmayan konstruksiyalar. Və çıxmayan konstruksiyalar. Arxada sinir üzvdə olsa da, bilirsiniz, aşağı çənədə üçlü sinirin üçüncü şahəsi gedir. Çənə siniri. O siniri biz ya çənədən xaric edirik, transpozisiya edirik, sümi materialla augmentasiya edib, hündürlüyü artırıb. İkinci etap, sinir kənarda olandan sonra biz bütün çənəni qalınlıq, uzunluq, hündürlüyü hesabına implantlarımızı qoya bilirik. Bəli, qaba onu etmək olmurdu, çətin idi, hər adam onu elə bilmirdi. Amma indi müvəqqiyyətlə kifayət qədər çox sayılı əməliyyatlarımız var o sahədə. Yəni çənə sümün atrofi olmuş hissəsini? Atrofi olmuş hissəni ya sümü köçürməklə, yəni transplanta istifadə etmək üçün donor zonasından götürüb, resipient zonasına köçürməklə. Haradan alırsınız məsələ donor zonaları? Elə olur ki, məsələn, çənənin ön hissəsində simfiz deyilir, oradan götürürük. Ya çənənin şahəsindən, ramus hissəsindən götürürük, ya çənə normalsa. Donor yer çox zədələnmirdi onun? Yox, oranı da sümü material, əvəzici materiallarla... Sanki paylayırsınız. Bəli, dana sümü istifadə olunur, insan sümü istifadə olunur. Onları biz, məsəl üçün, istifadə edərək o zonanı bərpa edirik. Amma həmin o transplantantı götürüb köçürük o zonada, harada ki sinir üzdədir, harada qalınlıq yoxdur və hündürlük əldə edirik. Qalınlıq, hündürlük əldə edirik. O zaman insan xarici görkəmi də dəyişir yəqin. Bəli, o yanaq, batıqlıq, dodaq yanaq nahiyələri çölə doğru çıxır və diş qoyduğundan sonra tamamilə demək olar, qırışları çıxmaq şərti ilə. İndi xırda qırışlar, 40-dan sonra onlar var. Onlar indi kosmetik üsullarla. Bizim vasitəmizdir. Bəli, yəni bizim Araş Estetik Klinikasında, ya fərqi yox, başqa bir klinikada bərpa oluna bilər. Amma yumşaq toxmaları xarici çıxarmaqla, yəni batıqlığı aradan götürməklə yaxşı nəticə əldə etmək olar. İkinci yolda dediyimiz kimi, həmin aşağı çənədə, ən çətin çənə aşağı çənədir, dünyada qəbul olunur, yəni əngdə daha rahat işə etmək olar.
Çünki başqa növ implantlar da var. Yəni almacıq implantları da var, hı-hı, yaxud yəni qaymır gibi, burun gibi qaldırmaq elevasiya deyirlər, hı-hı, sinus lift, hı-hı, ya nazal lift etməklə yuxarı çənəni asanlıqla bərpa eləmək olar. Amma aşağı çənədə ya sümük transplantasiyası aparılır, hı-hı, yaxud da sinir transpozisiyası. İkisi, hı-hı, də bizim klinikada mövcuddur. İkisini də yüksək səviyyədə edə bilirik. Sadəcə pasiyentdə 2-3 mərhələli cərrahiyyə ehtiyacı olur. Çünki transplantat köçürüldü. Gözlənilə 4-6 ay, ondan sonra ikinci etap ondan sonra həmin çənə nahiyəsinə implantlar yerləşdirilir. Ya sinir transpozisiyası aparıldı, çəkildi sinir laterala doğru, böyrə. Sümü dolduruldu. İkinci mərhələ həmin nahiyə implantlar qoyulur. O pasiyentlər yəni maariflənir ki, bəli, burada 2 etaplı cərrahiyyə getməlidir. Və kim protez istəmirsə, deyirsə, 15-20 il, 30 il əziyyət çəkirəm, protez adı olmasın, onda bu yoluna gedməlidir və bu yolu seçənlər də var, məmundurlar və biz onları o zaman 6-8-10 implant qoyaraq çənəyə ikinci mərhələdə azad edirik dişsizlikdən, azad edirik protez, çıxan protezlərdən və tamamilə anadan gəlmə dişi bərpa edə bilir. Sənə doktor, sözünüzü kəsmək olacağım, qısa reklamlarımız var, baxıb qayda. Ümumiyyətlə, bu sinus liftik olunan çənə və öz gücünə görə gələcəkdə pasiyentimizə öz belə deyək, xidmətini nə qədər göstərə bilər? Ümumiyyətlə, ömürlük bir şeydir və bunun gücü götürmə qabiliyyəti nə qədərdir? Yəni, insanı da kebab yiyə bilər, müxtəlif sərt yeməklərdən istifadə edə bilər. Nə kimi travmalar ola bilər? Mən onu deyə bilərəm ki, əgər sinus liftin vaxtı deyək, minimal 6 aydır gözlənilirsə və implantlar yüklənilirsə, yəni anatomik olaraq əgər implantlar düz qoyulub da hər diş nahiyəsinə sinus lift nahiyəsində məsləhət görürlər bir implant qoymaq. Əlbəttə 3 diş yoxdursa, yaxşı olar ki 3 implant qoysun. Ya 4 diş yoxdursa, minimum 3 implant qoysun. Əlbəttə belə yükləndən sonra, yenə deyirəm bizim meydana çıxır bu amin bioloji aktiv implantlar, yəni üstünə işlənmələr, mikro dəliklər, yəni belə bir növ implantlar qoyulsa sinus lift, sinus nahiyəsinə, qaymır cibin altına və sümük materialı doldurulursa müvəqqətlə, siz bilirsiniz ki, son vaxtlar biz adi sümük materialı doldurmuruq. PRF deyilən bir məhlul var, deyə bilə, ya massa var, hansı ki, bəli, trombositlərlə zəngin plazma deyirlər. O, biz əldə edirik onu necə? İnsan öz qanına. Bəli, venadan qan alırıq, vena punksiya edirik, 40-50 ml qan alırıq və onu centrifugada həmin o qan işlənilir və alınır həmin o PRF gel formasında və injectable deyirlər, yəni maya şəklində. Və onu biz sümük materialla qarışdırandan sonra kütlə daha da təbii bəli, o kütlə daha da yaxşı olur və bədənə daha doğma olur. Həm də bu osteoblastları daha tez regenerasiya yəni meydana çıxardır və artırır və sümük regenerasiyası, daha augmentasiyası daha tez sürətlə gedir və daha mükəmməl alınır. Və ona görə 6 ay ərzində o əgər o sümükləşmə prosesi müvəqqətlə başa çatırsa, heç bir fərq yoxdur öz dişi ilə. Və hətta mən deyərdim ki, əgər implant sayı kifayət qədər çoxdursa, pasiyentlərin dediyinə görə, yəni pasiyentlərin əməliyyat sonraki və reabilitasiyadan sonraki dediklərinə görə öz dişindən də möhkəm olur. Öz dişindən də dəfələrlə eşitmiş ki, doktor, biz çeynəyəndə hiss edirik ki, öz dişimizdən güclü bir konstruksiyadır. Bəli, öz dişimiz ona baxanda zəifdir. Və belə bir sözlər dəfələrlə eşidirəm. İstmiş olursunuz. Bəli, dəfələrlə. Hissiyyat necə, doktor? Yəni, ümumiyyətlə, ağız boşluğunda bilirik ki, dişin elə hissiyyatı... Öz doğma dişi kimi deyərdim. Çünki çox tez reabilitasiya olunur. Birisi çıxmayan konstruksiya, hansı ki, ağız boşluğuna çıxmır və yüksək səviyyədə deyə farforla, ya metal keramika ilə bərpa olunursa, öz dişi kimi, yəni öz dişi kimi fəaliyyətdə olur. Elə pasiyent düz deyir ki, biraz həssas pasiyentlər olur ki, çeynəyəndə öz dişim kimi hiss eləmirəm, hələ öyrəşməmişəm. Yəni, deyirlər o sözləri, eşidirik, amma artıq 1-2 aydan sonra bilirik, eşidirik ki, hə, öyrəşmişəm, artıq hiss edirəm ki,
çox doğmadı mənə. İnsanın təbiidir ki, əslində müqayisə biraz ağla batandır. Bir neçə köşdə olur, iki köşə olur, üç köşə olur. Bu zaman yəqin ki, siz implantologiyada, yəni implantasiyada bir köşdən istifadə edirsiniz. Bu nə dərəcədə düzgündür və bunun bir fərqi varmı insanın öz dişi və implantda olan implant barəsində? Əlbəttə ki, düz deyirsiniz. Məsəl üçün, çeynəmə dişi deyək, malar deyək. Çeynəmə dişin 2-3 kökü var, mövcuddur. Biz onu bir köklə əvəz edirik. Amma bu texnologiya və kampaniya, o bıraxılan implantların kampaniyası və texnologiyası onu da fikirləşibdir. Xüsusi gücə malik olan implant diametri və implant uzunluğu onu imkan verir ki, 2-3 kökü əvəz etsin. Bəli. Yəni o gücü götürmək qabiliyyəti var. Bəli. Yəni indi əlbəttə ki, böyük ağzı dişlər var. Yəni balaca yəni çeynəmə dişlər var da. Malyarar və premalyarar. Əlbəttə ki, malyarı çeynəmə dişi, böyük çeynəmə dişi əvəz etmək olmur balaca diametrindən və qısa uzunluğunda implantla. Əlbəttə, xüsusi diametrlər var, hansılar ondan aşağı sən həkim olaraq edə bilmərsən və xüsusi uzunluqlar var ki, ondan o uzunluğu qısa qoyub, əlbəttə, yükləmək problem ola bilər. Hətta elə biz ədəbiyyatda elə hallarına rast gəlirik ki, və görürük xaricdə, yəni, bir diş nahiyyəsində iki implant da qoya bilirlər. Yəni, düzdür, bizdə olunmur, yəni biz o variantdan istifadə etmirik, amma dünyada var. Yəni, qəbul olunmuş bir üsuldur. Uzun müddət, neçə ildə artıq siz təcrübəvizdə bir cərrah implantolog kimi fəaliyyətdəsiniz, istər akademik təhsildə, istərsə də belə klinik təcrübələrinizdə. Yadınıza düşən hər hansı bir ağır proseslər, yəni implanta gələn bir pasiyent, tamaşaçılarla bölüşə bilərsinizmi? Olub çətin pasiyentlər, bəli, bizdə çox vaxtı mürəkkəb pasiyentlər gəlir dediyimiz kimi. Çünki mövzumuz da bir gün artıq diş implantasiyasında mürəkkəb olub. Bəli, 3 mərhələli əməliyyatlar aparılıb. Elə pasiyentlər olub ki, bizdə ildə 2-3-5 pasiyent müraciət edir ki, sümi atrofiyası 6-cı dərəcə, yəni heç nə yoxdur, amma istəyir ki, protez olmasın. O zaman biz qalça sümüydən istifadə edirik. Yəni, bilirsiniz ki, pasiyentin o sümüy həcmi böyükdir və oradan depo böyükdir və transplantat olaraq bizə çox önəmlidir. 8-10-12 cm uzunluğunda sümüy əldə edə bilirik. Əlbəttə ki, bu əməliyyat ümumi narkoz altında keçirilir və xəstəxanada şəraitində aparılır. Həmin o piezo cərrahiyyə vasitəsilə o sümük götürülür, bir neçə hissələrə parçalanır və o sümük hissələri bütün alt və üst çənəni görmək şərti ilə vidalarına bağlanılır çənəyə və üstdən yumuşaq toxmalar tikilib örtülür. 6 aydan sonra, 4 aydan sonra baxır hansı nahiyyədə köçürülüb sümük. Biz o sümüyü açaraq, yəni oraya müvəqqətlə implantlar qoyuruq. Bəli, belə hallarda pasiyent biz görürük ki, haradasa 8-12 ay ərzində rehabilitasiya keçir. Biraz çətin yoldur, biraz uzun yoldur. Amma son nəticədə, yəni nəticələr çox yüksək səviyyədə olur. Və pasiyent əgər bu diş həkimi tərəfindən göndərilibsə, həmin o diş həkimi implant üzrə protezlənmə çox yüksək səviyyədə apara bilir. Yaxud da əgər o iş bizdə aparılır, biz bunu öz klinikamızda edə bilirik. Yəni, bu mürəkkəb hallar, inanmıram ki, tez-tez rast gəlsin, bu dərəcədə gəlib çatsın. Rast gəlir. Əgər pasiyentin istəyi, yəni protezi aradan götürməkdir və pasiyent uzun müddət dişsiz qalırsa, protez istifadə olunursa, demək olar, hər 10 xəstədən ikisi bu cür müraciət edə bilirlər bizə. Amma hər pasiyent də o seçimi etmir. Hər pasiyent üçün də o seçim çətindir. Ona görə də belə pasiyentlər az olur. Amma olur. Son vaxtlar 1-2 pasiyentimiz müraciət edib, onu demək istəyirəm. Yəni, generalizə olunmuş paradansitdir. Yəni, 600 çənədə bəri 3-cü, 4-cü dərəcə laxlama var. Diş ətində iltihab prosesi var. Diş əti şişkini iləndir. Əlbəttə ki, belə pasiyentə dərhal biz implantı qoya bilmirik. Elə pasiyentə birinci cərrahi dişlər çox saylı şəkildə çəkilir, götürülür, tikişlər qoyulur. Ondan sonra 3-4 həftə keçəndən sonra, yaxud 3 ay keçəndən sonra uca baxmaq lazımdır göstərişə görə. Biz onu götürüb diş implantasiyası edə bilirik. Aydındır.
Nə güzel doktor. Bir balaca da bu Araş Estetik Klinikası, bizim bu klinikamızda, Araş Klinikasında olan bu maliyyə məsələləri hamını maraqlandırır yəqin ki, qiymət məsələsi. Danışır bu qədər, insanlar həvəsə gəlir. Aydın məsələ ki, hamı istəyir ki, ağzında implant olan dişlər olsun və möhkəm olsun. Bu zaman qiymət ağla gəlir. Yəni, düz defir vasitəsindən bunu səsləndirmək də qeyri-normaldır. Amma müəyyən dərəcədə hansı kampaniyalar olur ki, tamaşaçılar bundan istifadə edə bilərlər. Biz onu deyə bilərik ki, bizim Araş klinikasında bir neçə növ implantlar mövcuddur. Hətta Araş klinikanın özünün də rəsmi olaraq nümayəndəliyi var. Yəni, bu Fransa implantlarıdır. Onu demək istəyərdim. Ona da xüsusi endirimlər var. Çox yüksək səviyyəli implantlardır və Araş şirkəti ilə təqdim olunur pasientlara. Qarantiyası var, sığortası var. Demək olar, ömürlük sığortalanıb bu implantlar, yəni şirkət tərəfindən. Və onlara 50% endirimlər var və xüsusi hədiyələr var. Yəni, deyək, bizim rayon bölgələrdən, xüsusi olan bölgələrdən kim gəlib böyük bir problemi var, çətin bir işi var, əlbəttə maliyyə tərəfdə sıxıntıları var. Biz onlara köməkliyi göstərməyə hazırıq. Həm də onu deyə bilərəm, ikinci növ bizim Araş Estetik Klinikasında yenə də öz nümayəndələrimiz var, yəni İsrail implantları, hansılar ki, geniş şəkildə yayılıb Azərbaycanda. Rəsmi olaraq onlar bizim klinikada qoyulur, onlara da 50% indirim var, onlara da xüsusi bonuslar var, xüsusi hədiyələr var. Onları da biz təklif edə bilirik yüksək səviyyədə, onların da qarantiyaları var və pasientlər bu implantlardan istifadə edə bilərlər. Hətta onu da demək istəyərdim. O, həmin o bioloji aktivdir implantlar. Bizdə klinikada fəaliyyətdə var, tədbiq olunur. İki şirkətdir. O iki şirkətin də biz dəstəyini görürük və onlar pasientlər demək olar ömürlük sığortalayır xüsusi sənədlərlə. Biz onları xüsusi sənədlər təqdim edirik. Və o implantları da, hansı ki tərkibində çirkon materialı var, yəni çox yüksək səviyyəli implantlardır. O implantları da biz məsləhət görürük. Onlara da xüsusi endirimlər var. Bizim klinikada. Nə gözəl doktor. Belə, mən sizə çox təşəkkür edirəm gəlişiniz üçün. Belə diş implantasiyası haqqında belə geniş məlumat verdiyiniz üçün. Çünki bu insanları çox narahat edən bir məsələ idi. Yenə də növbəti görüşlərdə görüşənə qədər sizdən ayrılmaq istəyirdik. Odur ki, yenə də siz xoş gəldiniz. Həmişə verilişimizdə sizi görməyə hazırız. Belə deyəcək sözünüz varmı yenə də? Sağ olun, çox sağ olun, bizi dəvət eləmişsiniz. Bəli, biz onu demək istəyərdik ki, bizim klinikada müayinələrimiz pulsuzdur, pasientlar bizə müraciət edə bilər. Hər zaman biz onların qolundayıq. Doktor, çox sağ olun. Gəlişiniz üçün sizə təşəkkür edirik. Hörmətli tamaşaçılar, bugünkü qonağımız ağız üçənə cərrahı, implantolog Dr. Sənan Xankişev idi. Mövzumuz isə diş implantasiyasında olan mürəkkəb hallar idi. Araş Estetik Klinikası gözəlik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantologu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantologları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Bilirsiniz ki, ağız boşluğu çox vacib olan bir nahiyyədir. Həzm sistemi ağız boşluğundan başlayır. Dişlərin kəsici olması, dişlərin möhkəm olması, dişlərin eyni zamanda normal yeməyi, üytmə qabiliyyətinə malik olması ümumi həzm sisteminin yaxşı olması deməkdir. Odur ki, sağlığınızın qeydinə qalın, dişlərinizin qeydinə qalın. Sağ olun, sağlıqla qalın.